İstanbul'un ayda restoranında geceye hazırlık. Sahipleri ve işçileri için bu yaşamak için uzun bir mübarizə olub. Bir ildən çoxdur ki, restoran ya COVID kapanmalarının bir hissəsi olarak bağlanıb, ya da müştərilərin sayını və saatlarını məhdudlaşdıran ciddi nəzarət altında fəaliyyət göstərib. Elif Uluxan indi məhdudiyyətlərin qaldırılmasının vaxtının gəldiyini deyir. Bunu indi edə biləcəyimizi hiss edirik. Həqiqətən son kilidləmə zamanı çıxılmaz vəziyyətdə idik. Pandemiyadan bir il əvvəl olduğumuz vəziyyətə qayıda bilərik. Ümidlidir, çünki kiçik bir işimiz var. Buna görə tempimizi artırmaq daha asandır. Məhdudiyyətlərin ləğvi infeksiya göstəricilərinin 90%-ə düşməsindən sonra baş verib. Hökumət deyir ki, ciddi nəzarətlə birlikdə agresiv bir peyvənd kampaniyası aparılır. Peyvənd tədarükündən sonra Türkiyənin Səhiyyə Nazirliyi gündə 1 milyon insana peyvənd vurulduğunu bildirib. Ancaq bəzi həkimlər hazırda Delta variantı ilə Türkiyənin yenidən açılması ilə bağlı narahatlıqlarını bildirir. Qapanmaların sona çatması normal vəziyyətə qayıtmaq üçün ümitsiz insanlar tərəfindən çox xoş qarşılanır. Çox iyi bir hissim var. Çünki yaklaşık 2 seneden sonra böyle bir etkinlik, açık hava, güzel bir hava. Bu ilk katıldığımız. Daha önce hiçbir şeye gitmedik. Bir ildən çox axşamlar və həftə sonları komendant saatının tətbiqi və əksər əyləncə məkanlarının bağlanmasından sonra İstanbulun Kadıköy əyləncə məhəlləsindəki insanlar belə bir fürsətdən istifadə etmək üçün çox istəkli görünür. Normal vəziyyətə qayıtmaq bəziləri üçün şirinli və acılıdır. Bir yandan sevindik, mutlu olduk, amma insanlar bu yandan da bunlara çox üzüldük. Hani təkrar gəldiyimizdə heç göremediğimiz mekanlar oldu yani hani çok yakın arkadaşlarımızdı, tanımadıklarımız da vardı ama diğer yandan da tekrar hani sosyalleşme olsun, Kadıköy kafası olsun bir yandan da böyle bir sevincimiz oldu tabii ki de. Ama diğer türlü de üzüldüğümüz durumlarda olmadı değil. Ancak kapanmaların kaldırılması diğer bir narahatlığa sebep olup Prezident Recep Tayyip Erdoğan insanlar narahat olmasın diye gece barlarında musiqi qadağası elan edib. Bu etirazlara səbəb olub. Ancaq mübahisələr bayram ruhunu sarsıtmaq üçün heç də böyük əhəmiyyət kəsb etmir.